Mənə mesaj gəldi ki, səni izləyirlər. Ona qədər diqqət etməmişdim. Artıq bu nahardan sonra, bu izlənimdən sonra artıq konkret aydın məlumat almağa başladım ki, bu izləmə prosesi davam edir və bu artıq görünür, yəni görünən şəkildə mən bunu hiss etməyə başladım və artıq nümayişkarın şəkildə bu aparılırdı. Sonra isə yəni bizim ofisdə həmkarlarımla danışdım, bizim ofisdə kim olması ilə bağlı məlumatı dəqiqləşdirməyə çalışdım və məlum oldu ki, Araz bəy bizim ofisdədir və platformanın ofisindədir. Mən məlumat verdim hadisə ilə bağlı. O da ofisi, yəni ofisi tərk elədi. O dedi, bayaq başqa bir görüşə gedirəm. Ofisdən planladığı görüş üzrə gedirdi. Mən də prosesi izləməyə başladım və aydın şəkildə nümayiş olunurdu ki, izləyirlər və yəni nümayişkarənə şəkildə onu hiss elətdirirdilər, mülkü geyimlilər. Və sonradan isə Arazla görüşdən çıxandan sonra əlaqə saxladı ki, mən bu görüşü bitirdim, başqa görüşə gedirəm və bu görüşə gedərkən yolda məlum oldu ki, Arazla əlaqə saxlamaq olmadı. Biz ilkin düşündük ki, bəlkə də onun sadəcə olaraq bateriyası bitib, deyək ki, enerjisi biraz gözləməyə çalışdıq. Gözlədikdən sonra məlum oldu ki, artıq xəbər yoxdur. Sonra onun məlumatı haqqında ailəsi ictimailəşdirdi. İctimailəşdirdikdən sonra biz belə qənaətə gəldik ki, Araz bəy saxlanılıb. Bu proses bizim fəaliyyətimizdən bağlıdır. Üçüncü Resqlab platforması yeni yaranıb və bunu bir bəyan etmişik. Ölkədəki vəziyyət nə bağlıdır və bu bir prosesin tərkib hissəsidir və elə əsas fəaliyyət də bizim dediyimiz kimi mesajımız bundan ibarət ki, biz tək adama deyil, hüquqa söykənirik, itaət edirik. Eyni zamanda biz özünü idarə, yəni idarə olunan cəmiyyətdən, özünü idarə edən cəmiyyətə keçmək istəyirik. Bu baxımdan da fəaliyyətimizi məhz Azərbaycanda hüququn aliliyinin təmin olunması və ölkədə gerçək siyasi dəyişikliklərin baş verməsi üçün öz səylərimizi davam etdiririk. Biz hansı ölkədə yaşadığımızın fərqindəyik. Yaşadığımız ölkəyə uyğun olaraq da biz hər şeyi göz olaraq bu fəaliyyətə başlamışıq və bu fəaliyyətin deyək ki, nəticəsində də nələrlə qarşılaşacağımızın fərqindəyik. Eyni zamanda fəaliyyətimiz bəyan olduqda da artıq mənə müxtəlif mesajlar gəlirdi ki, yəni nəzarətdə olmamız haqqımızda maraqlanmaqla bağlı daha da sıx addımlar atılır və belə bir vəziyyətin baş verə biləcəyini də gözləyirdik.